Səslənən hər misra, ifa edilən hər musiqi Cəlaləddin Fərhadov və onun timsalındakı bütün şəhidlərə ithaf olundu. Bədii qirayətin və musiqinin vəhdət təşkil etdiyi tədbirdə vətən uğrunda canından keçən şəhidlərin unudulmaz olduğu bir daha vurğulandı. Bakı Gənclər Mərkəzində təşkil olunan Poeziya gecəsinin də əsas məqsədi gənc nəslə vətənpərvərlik ruhunu aşılamaqdır. Poeziya axşamında gənclərimizin iştirakı ilə şeirlər, musiqilər səslənir. Gənclər böyük həvəslə, böyük həyəcanla belə vətənpərvər layihələrə qoşulurlar. Biz Bakı Gənclər Mərkəzi olaraq 44 günlük Vətən müharibəsinə dair 44 günlük fəaliyyət planı hazırlamışıq və artıq 5 ildir ki, biz bu silsilə tədbirləri həyata keçirdirik. Cəlaləddin Fərhadov 2020-ci ildə başlanan Vətən müharibəsi zamanı Füzuli, Xocavənd və Şuşa rayonlarının azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. O 2020-ci il noyabrın 8-də Şuşadakı qələbəsindən 2 saat sonra şəhidlik zirvəsinə yüksəlib və ölümündən sonra Prezident İlham Əliyevin sərəncamına əsasən vətən uğrunda Şuşanın azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilir. Bir ana üçün inanın ki, o qədər həm hər tərəfli bugün, necə deyim, yəni xatirələrimdə dünəndən bəri özümə gələ bilmirəm ki, bu günlərim Cəlaləddinin haqqında bu qədər insanlar toplanacaq, bu cür gözəl layihə ərsəyə gələcək. Sağ olsun bizim gənclərimizi, Azərbaycanımızın gözəl, dəyərli insanları. Mən hər zaman deyirəm, var olsunlar, şəhidinə dəyər verən insanlarımızı, hamısını Allah, necə deyim, qorusun. Şəhid anaları və qazilərin iştirakı ilə keçirilən tədbirdə səsləndirilən poeziya və musiqi nümunələri bir anlıq Cəlaləddin Fərhadovun əziz xatirəsini gözlərimiz önündə canlandırdı. Xanım Paşazadə, Elvin Qəhrəmanov, Seymur Novruzov, Elvin Cəfarov, Mədəniyyət xəbərləri.